Hamıya salamlar. Sizlerin Primo Adventure Edə bölməsinin menedjeri Musa Babayevdir. Bugünkü sizə göstərəcəyim siqnal kolumuzda biz necə siqnal veririk və buradan necə biz pul qazanırıq. Onu sizə mən dəqiqliyə göstərəcəm. İndi saat 18.01-dir. Halbuki saat 18.00-da bizim siqnal kolumuzda xəbər etmişik ki, saat 18.00-da biz siqnal verəcək. Deməli belə. Biz indi yaxşı vaxtlı para axtarırıq və başlayırıq biz siqnalımızı verməyə. Deməli belə. Dəqiqliyilə mən sizin gözün qarşısında mən IQ optionda atıram, deməli əməliyyatları, amma böyük balanslarımı, böyük qazanclarımı internet bardan açıram. İndi bu saat mən öz partnyorlarımıza göstərmək istəyirəm necə biz siqnal kanalımızı işləyəcəyik və necə mən siqnalları verəcəm. Yəni videoda baxa bilərsiniz. Deməli belə. IQ chip I girik bura. Deməli belə. Wi-Fi paranı axtarır, qaydı gibi ayır. Deməli bu yoxdur, yəni bu bağlanıb. Ev yox. Başqa para Wi-Fi para axtarır biz. Hansı ki məqsədə uyğun. Mən sizə dəqiqliyə hamını göstərəcəm. Video ola bilsin, çox olsun. Yenə yoxdur, ev yox, yenə bağlıdır, ola bilsin bir jənə bağlıdır bunlar. Deməli belə. Qorizontal orqan üstündədir. Deməli biz Polun texniki analiz eləyib, deyirik ki, burada məsələn üçün AIDO, Avstralski dolların Amerikan dolları. Deməli belə, burada panel var hansı ki buradan qiymət yuxarı qalxıb və buradan düşünürəm ki trendə uyğun yuxarı qalxacaq və mən bunu kapravaç eləyirəm, girirəm bizim öz Telegram kanalımıza, deyirəm ki M5-də, yəni M5-də yazdım belə. Deməli yuxarı doğru göndərdim. Avstralski dollar M5. Üzr istəyirəm, yazmadım. Neçə dəqiqə qaldı hazır. Yazdıq. Və özümüz girdik bura. Dollar 5 dəqiqə ərzində 1 dollar alıra qiymət. Deməli belə. İndi mən sizə pomlu, yəni gördünüz ki mən də siqnal verirəm. Buradan qiymət yuxarı qalacaq, qalxacaq. Çünki alanların panelinə üzrə yaxınlaşır. 5 dəqiqə yuxarı qalxacaq. 5 dəqiqə ərzində yazıram, vaxtda yazıram. Yəni çünki burada çox yaza da bilərəm, az yaza da bilərəm. Deməli belə. İndi sizə dəqiqliyə göstərirəm. Yəni mən niyə sıra hazır görən kimi? Yəni çünki mən 4 ildir bu paçıda buradayım və 4 il ərzində mən elə bir gün yoxdur ki, mən qrafika baxmayım da. Yəni 24 saat ərzində mən ən azı 15-16 saat ancaq qrafika baxıram. Papelənçik elə ancaq Yapon şamları və qrafika. Deməli belə, mən sıraz gözümü dəyən ki, mən sizə deyirəm ki, yəni fiyo bura yuxarı qalxacaq. Çünki ola bilsin risk aşağı, risk yuxarı düşmələr olsun. Bu da ayın axırıdır, yaxınlarıdır deyə, ayın biri olacaq deyə. Birjada başlayır dəyişikliklər başlayır, yeniliklər baş verməyə və başlayır impulslar olmaq. İmpuls da nəyə deyilir? Yəni yuxarı risk qalxıb, risk qiymətinin aşağı düşməsi və burada bu zamanda panellərin tez qırılması olur. Əslində bizim indi girməyimiz bu günlər 4-cü gündür deyə çox da əlverişli deyil, prosta biz YouTube-a, yəni YouTube-a videolarımızı qoyuruq ki, yəni siz məlumatınız çox olsun. Həm də mən minimal dərəcədə, yəni 1 dollar qoyuram yuxarı. Deməli belə, mən sizə bir şey göstərmək istəyirəm. Mən keçən səfər yenə buradan pul qazandım, 10 dollar çıxardım, çıxarış elədim. Story balansa.
Görüm göstereceğim burada. Onu video çekmedim çünkü WebMoney ile sizin elektronla pul kaşlokunu size açmağı göstereceğim ve ona göre de ben oraya verifika için senet göndermişim diye. Ona göre de hala kalıp benim bu video çekip göstermemiştim. Çünkü uzun çekecekti diye ben promo pul çıxartdım. Size bu tarixi göstereyim. Deməli, sizin karşınızda video çekmiştik, 10 dolar çıxarış edilmiştim. İndi də 05-26 may 2020-ci ildə mən 10 dolar çıxarış edildim buradan. Hansı ki kazanmışım. Paket düşdü 50 dolardan 20 dolar kazanmışım. Ta ki 50 dolları çıxarandan sonra başlayacağım yavaş yavaş riskleri çoxaltmağa. Çünkü öz pulumuzu çıxarmışıq və daha çox pul kazanacaq buradan. Yəni 50 dollara uyğun burada pul kazanacaq. Deməli belə. Yəqin ki çoxları görür, iki nəfər baxıb. Burada qaydalarımızı yazmışıq, hansı ki baxıb bilə bilərsiniz burada qaydalar nədən ibarətdir, nə deməkdir. Halbuki bir də çəkib qoymuşuq ki bura. Yəni bilməyən olsa girib baxsınlar. Zəhmət olmasa çox sualları verirsiniz. Yəni YouTube-da biz kommentləri oxuyuruq və görürük ki orada. Deməli bu niyə belə oldu? Anlamadım. Gördüğünüz kimi qiymət yuxarı qalxır. Deməli belə, bizim YouTube kanalımızda kommentlara girib oxuyuram. Görürəm ki, ya çoxlar yazar ki, burada nə bilim, şamın rəngini siz kimi alın. Burada görürsünüz ki, panel var, yəni nastroyka. Əgər siz buradan bütün rəng tapa bilirsiniz. Ağ, qara, seri, boz, fərqi yoxdur. Siz burada yəni belə bir çətin bir şey yoxdur. Prosto dili dəyişmək istəyirsiniz burada, türkçə qoymaq istəyirsiniz, türkçə girin qoyun burada. Yəni problem yoxdur. Yəni sizə göstərəcəm türkçə. Yəni türkçə də var burada. Çoxlanırız rus dilini bilmədiyi üçün türkçə də qoya bilərsiniz, ingilis dilini də qoya bilərsiniz. Fərqi yoxdur. Prosto mən bu dili bildiyim üçün mənə bu hasan gəlir və mən ona görə də bu dilə baxıram. Yəni öz dilimiz, ana dilimizi də bilirəm. Prosto ana dil olmadığı üçün rus dilini qoyur və də türkçə. Türkçə də qoya bilərsiniz, rus da. Fərqi yoxdur. Yəni burada bir çətin bir şey yoxdur. Siz girib burada hər dəfə kommentdə yazırsınız ki, bu necə böyəldir, bu kiçik eləyir, bu böyəldir, bu aşağı salır. Yəni problem yoxdur, bunu prosto axtarmaq lazımdır. Əgər siz bunu da bilmirsinizsə, bura girib pul qazana bilməyəcəksiniz. Zəhmət olmasa hər şeyə videoda fikir verin, axıra qədər videoya baxın və siz axırda biləcəksiniz ki, nə necədir. Deməli belə, qiymət yuxarı qalxdı, siz gördüyünüz kimi mən verdiyim bir analizdən qiymət yuxarı qalxdı. Hansı ki, güclü paneldən yuxarı qalxdı. Deməli belə, 347 saniyədən sonra biz 79 sent qazanacaq. Bu əlavə 5 dolar da, 5 dolar qazanmışdım əlavə. Çox video çəkmək olmur, çünki bizim işimiz çoxdur sizlərlə və sizə görə mən WebMoney-dən necə qeydiyyatdan keçmək lazımdır, onu mən sizə göstərmək istəyirəm. Çünki belə WebMoney-dən qeydiyyatdan keçmək 50 manatdır. Hansı ki, Bakıda onun yəni ofisi var və ofisdə sizin sertifikat almalısınız orada. Mən isə o sertifikatı sizin YouTube-dan çəkəlib YouTube-a qoyacağım və orada pulsuz siz sertifikat alacaqsınız və buradan sonra həm pul qoya biləcəksiniz bura, yəni Icon Option-a, həm də oradan pul çıxara biləcəksiniz. Yəni onları sizin hamının mən video çəkib qoyacağım. Sadəcə bir informasiya almalıyam, sənəd qoyum göndərmişim, sənədin qəbulunu gözləyirəm. Əgər qəbul olmasa, so. Biz 1 dollarımızı qazandıq. Paket düşdü 79, 1 dollar qoyduq, 79 dollar qazandıq. Deməli belə biz bunu götürürük. Düşürük aşağı. Adı. Şurada plus. Deməli belə, yenə biz başlayırıq. Mən çox burada siqnal vermədiyim üçün, yəni biz əsas bizdə siqnalın çoxluğu deyil, siqnalın belə demək desək kaçtvasıdır. Yəni keyfiyyətidir onun. Yəni biz siqnalın keyfiyyətinə əsas burada üstünlüyü veririk. Biz gündə 10 dənə 30 dənə siqnal vermək istəmirik. Çünki 30-20 dənə verəndə balansını başlayacaq risk eləməyə və balansın başlayacaq aşağı düşməyə, o da bizə lazım deyil. Biz əsas lazımdır ki, keyfiyyəti olsun 1-2 dənə siqnal, 2-3 dollar hələlik belə yaxşıdır.
Sonra əgər balansın 1000 dollar, 1500 dollar olandan sonra gündəlik 20 dollar, 30 dollar sən əməliyyat atsan buradan 20-30 dollar qazanacaqsan səhərdən. Deməli belə. Keçdik bir ikinci siqnalımıza. Yəni sizlərə bunu göstərmək istəyirəm ki, mən burada necə siqnal verirəm. Mən qahamız biləsiniz. Çoxları sual yəni sual verirsiniz. Orada nəyi necə edirlər. Amma hamını sizə burada göstərəcəm dəqiqliklə. Deməli belə. Bu aşağı düşəndə, deməli bu əslində bu məndir, bu girdiyim situasiya risklidir, amma mən riski gözə alıram. Çünki уже почти что горизонтальный, bir çi yuxarı panelə, aşağı panelə dəyəndə isə yuxarı aldıq, indi isə yuxarı panelə dəyir. Və gördüyünüz kimi yuxarı panelə dəydiyi üçün bu ola bilsin alt kat yesin, amma yenə də biz gözləyirik, yenə də biz yaxşı əlverişli valyut deməli məzənnə axtarırıq. Biz bura giririk. Deməli, bura bizim, hansı ki burada plus işarəsi var, görürsünüz. Mən hansısa valyutun paranı yazsam, məsələn, avdo, Amerikan dolları, usudə, adı usudə. Bu sözü girirsiniz burada, adı usudə. Əgər tapa bilmirsiniz, burada da yaza bilərsiniz. Avdo, misal olaraq, usudə. Görürsünüz bunu burada. Fisi yox, burada belə çətin bir şey yoxdur. Bunu silirsiniz burada. Burada bütün valyutun paraları var. Burada da prosentlərdir. Yəni 78% ilə verir. Yəni 1 dollara 78 sent verir. Yəni 100% vermir də. Yəni o da broker özünə pul götürür. Deməli belə başladı yenə. Keçirik bir siqnalımıza. Euro dollar mən orada yaxşı prosent gördüm. Euro dollar polnuski qalxıb var. Yəni tam gücü ilə yuxarı qalxıb. Sadəcə burada baxmaq istəyirəm. Yəni, bura girməli deyil, baxış edəm. Deməli, belə. Zəhmət olmasa, bir saniyə. Deməli belə, başlayırıq indi biz, sizə burada mən göstərəcəm. Deməli belə, biz indi burada yaxşı ustaq çaxtarırıq. Əslində, burada biz qiyməti çata bilərik, çünki qiymət çox aşağı düşüb deyə. Fund dollarının, Novozelandski dollardır bu. Biz əsas o da yaxşı situasiyalar axtarırıq. Bizə lazım deyil, biz burada pulu boş-boşuna qoyaq. Deməli, belə. Çox yüksək qalxdı. Biz ancaq fişki verirsiniz ki, ancaq biz urbinlərdən qoyuruq. Urbin hansı ki, biz burada yəni pul qazanmaq istəyirik burada. Deməli, belə. Deməli, belə. Ki, bu audioda yaxşı situasiya görürəm. Deməli, burada yaxşı situasiya gördüyüm üçün hansı ki, buradan panellər düşüb, gördüyünüz kimi. Və burdan da bizim belçək satanların gücü göstərilir burada. Və qiymət mən düşünürəm, dəyib bura aşağı düşəcək, biz giririk. Cibubu aldı. Deməli belə. Özür istəyirəm, bu bökərlərini yazdım. Biz bilmirik ki, fun... GPG var burada yoxsa yox.
Deməli var. Əla. Biz qiyməti 3 qarşı 18-20-də qoyuruq. Fərqi yoxdur. Əgər siz 5 dəqiqəliyə qoymaq istəyirsinizsə, burada görürsünüz, saat hansı rəqəm üstündədir. Məsələn 3 dəqiqədən sonra bir satacaq qiyməti, amma 18-30-da da burada var. Altda görürsünüz, kiçik yazılıb ki, 13.05. Yəni qoymaq lazım deyil. 18 və 3 dəqiqə qalır. 18 və 20. Görürsünüz ki, burada yazıb çerez 2 dəqiqədən sonra. Deməli belə. Mən burada qiyməti niyə satdım? Sizə burada açıqlamasını verim. Gördüm ki, burada, yəni mən birinci gözümə həmişə, yəni burada trend aşağı düşüb. Yəni böyük oxla sizə göstərmək istəyirəm və görürəm ki, burada qiymət yaxınlaşır, üzr istəyirəm. Qiymət yaxınlaşır. Belə desək, satanların panelinə. Satanların paneli hansı ki, yuxarı görürsünüz, yuxarı qalxıb. Aşağısı isə aşağı düşür. Görürsünüz ki, bu qırmızı şam və bu göy şam bu panelə dəyib, hansı ki, alanların panelinə başlayıb yuxarı qalxmağa. Amma gücü olmadığı üçün bu atqat edib aşağı düşür. Hansı ki, siz görürsünüz, bu dəyib yenə bu yenə qırmızıların aşağı düşür. Bax, beləncə yavaş-yavaş aşağı düşürlər, enirlər bunlar. Ona görə də mən düşündüm ki, fund dollarla avstralski dollar qiyməti mən satıram 5 dəqiqə ərzində ya da 3 dəqiqə ərzində fərqi yoxdur, aşağı düşəcək. Amma sıraz impulslar da ola bilər. Yəni biz onu strahovka edirik. Üzr istəyirəm. Mən burada cıpır-cıpır ay. Belə. Biz bura girmişdik. Çünki buranı gördük. Fərqi yoxdur. Onsuz da eyni valyutan paradır. Gördünüz ki, panelə yaxınlaşıb və paneldən aşağı düşüb. Mən başqa valyutan paranı sizə analiz edirdim. Hansı ki, səhv elədim. Amma əsas biz bunu eləməli idik. Deməli, belə. Burada gördük ki, satanların panelinə yaxınlaşıb. Bax, bura hansı ki, bunun alt hissəsi, üst hissəsi alanların panelidir. A yazıram. Aşağıda yazıram satanlar. Bu yuxarı, bu aşağı. Və gördüyünüz kimi bu satanların panelinə yaxınlaşdığı üçün hansı ki bu istiqamətdə və bu istiqaməti mən çəkəndə görürəm ki, bu satanların panelinə doğru gedir. Və satanların panelində alt hissəsi dəyib bura və aşağı düşür. Gördüyünüz kimi buradan yuxarı qalxıb, altdan isə bax bu switch aşağı düşür. Görürsünüz də şamlar. İstiyo. Gördüyünüz kimi ildırım sürəti ilə aşağı düşür. Çünki mən həm video yazıram, həm siqnal verirəm deyə, çünki beyində qarmaqarışıq olur deyə, ola bilsin, mən başqa valyutanın paranı da analiz elədim. Amma ki, yenə də evi yox. Biz əslində düz valyutanın paranı analiz elədik. Qiymət gördüyünüz kimi necə aşağı düşür, yəni görürsünüz. Yəqin ki, bu A da yazmışam. Üzr istəyirəm, bunu dəyişə bilmədim. Fərqi yoxdur. Siz cipu ayda, cipu yenə 20-si. Onsuz da fundun eyni valyutanın parasıdır bu. Prosta biz burada biraz... Deməli, biz burada pulumuzu qazandıq. Gözəl. Biz burada bunu dəyişirik. Çünki fərqi yoxdur. Sonra demin ki... JPY. Fundun eyni bir şeydir. Əgər yox, JPY başqa olsaydı, hə, siz deyən. Amma... Fundusa fisio lazımdır, yəni eyni şeydir, yəni o da aşağı düşəcək, bu da aşağı düşəcək. Prosta burada səhv analiz elədim, ev yox. Deməli belə, J, J, P, Y, səxranit, fisio. J, P, P, J, P, Y, plus, plus. Laf gözəl, bu da plus oldu, yəni plusa getdi, fisio, burada biz 2 dollar qazandıq. Yenə mən 10 dollar eləyib çıxarış edəcəm buradan və olacaq mənim çıxarışım 30 dollar. Yəni bugünkü biz siqnalımızı sona yetirdik və demək istəyirəm ki sizə, yəni burada pul qazanmaq olur və görürsünüz ki, mən burada necə analiz edirəm. Və gördüyünüz kimi fərqi yoxdur, mən luboy paraya girib, yəni para deyəndə ki, yəni valyutun paraları, mən burada bütün situasiyaları görürəm, yəni mən...
tərifləmə kimi olmasın, mən bu burada istədiyim kimi 4 ildir, ancaq hər gün 16-17 saat mən bunu izləyirəm. Mənim işim ancaq budur, mən burada pulumu qazanıram bundan və buna görə də bunu izləyirəm, ancaq izləyirəm, so. Baxıram, ancaq baxıram, situasiyalar necə olur, harda nə qayıdır və mən bunu sizə öyrədəcəm. Əgər siz öyrənmək istəsiniz, mən sizə bunu öyrədəcəm. Gələcəkdə bizim kurslarımız olacaq, hansı ki biz, yəni kurslar, yəni həqiqətən də başqa yerlərdə çox baha satılır. Biz onu pulsuz sizə, yəni burada öyrədəcəyik və mənim kurslarım olacaq, hansı ki mən burada sizə bütün burada şamların mənası nədir, biz yəni burada necə aşağı qalxdı, niyə yuxarı, çünki mən onsuz da istəyirəm, mən indi bunu başa salaram. Amma bizim kurslarımızda, hansı ki bizim partnerlarımız olacaq, hansı ki burada həvəsli olan və pul qazanmaq insanlar olacaq burada. Yəni insan var deyir ki, bu boş şeydir, mən öyrənmərəm, çətindir. Amma Hasan işi yoxdur. Bunu öyrənəndən sonra bunların hamı sizə 30 manat, 50 manat, 100 manat, 500 manat, 1000 manat qazanmaq su içmək kimi olacaq. Yəni problemsiz, yəni risksiz burada pulunuzu qazanacaqsınız. Çünki biləndən sonra hər şey işin əvvəli çətin olur. Öyrənəndən sonra başlayacaqsınız. Dünyanın harasında olub olmayan fərqi yoxdur. Kompüter qabağında siz burada girib, birjada girib pulunuzu qazanacaqsınız. Luboy yerdə heç vaxtda fərq yoxdur. Koronavirus var, bütün yerlər bağlanıb. Amma bura yerə həmişə açıq olur və buradan pul qazanmaq olur. Mövzudan biraz qırağa çıxdıq, amma yenə də mən sizə başa saldım. Deməli belə, biz yəni bildiniz ki, burada mən kanalda siqnal verəndə, yəni bu fund dollar repo eyni şeydir. Əgər mən GPI yenə fund qoysaydım, onda hə olardı ki, yəni səhv olar. Amma eyni şeydir, fund o da aşağı düşəcək, bu da aşağı düşəcək. Deməli belə, bizim 2 dənə plusumuz oldu, option. Mən bura yazıram ki, dostlar, təxmini biz 2 dollar qazandıq, deməli, balansımıza uyğun 2 dollar qazandıq, deməli, belə yazırıq, 2 plus 2 dollar qazandıq. Biz bunu yazdı çıxdı. Bu bizim siqnal kanalımızda hansı ki burada qaydalar var. Siz yəni burada baxıb biləcəksiniz. Burada bütün siqnal kanallarım və mən burada analiz edib atıram nəyə, niyə görə girirəm və altında yazıram ki, hara dəydi, hara qalxdı. Yəqin ki buna da baxıb siz çox şey öyrənə bilərsiniz burada. Deməli belə, siz yəni bildiniz, mən burada siqnal verəndə hansısa valyutun paranı yazanda siz əgər bura girib tapa bilmirsinizsə, ICO option-a girib tapa bilmirsinizsə, sizə çətinlik gəlirsə, girirsiniz bu plusun üstünə və burada yazıb ki, yəni mən sizin türk dilinə bunu qoyum, Luchi. Yəni çoxunuz burada deyəcəksiniz bu niyə bu nə deməkdir? Yəni rus dilində çoxlarınız ola bilsin bilmirsiniz. Deməli belə mən qoydum bunu türk dilində və yəqin ki hamımız yəni Azərbaycan dilini bilirsə türk dilində çoxunuz bilir. Ad və ya borsa kodu ilə ara. Borsa kodu. Yəni ad. Mən bura məsəl üçün ad yazdım. Ad başlığıca yazıram. Misal olaraq Audo usudu. Audo usudu yazdım, düzdür? Girirsiniz bura. Audo, bak yazıram. Audo, OCD. Gördünüz, Audo solu gəldi burada. Siz yox. Girirsiniz bura.
məzənnə qoyursunuz. Balansızın 1%-ını istifadə edirsiniz və girdiniz 1 dollar. Ümumiyyətlə indi saat başqa cürdür burada. Çünki bu günlər başqa günlərdir deyə hər gündə başqa cür olmur, amma bu günləri nəsə belədir. Və görürsüz, saata baxırsınız 18:26. Düzdür? Burada var 18:28. 18:30, yəni 3 dəqiqə ərzində aşağı düşəcək, fərqi yoxdur. Siz, mən sizə yazdım ki, 5 dəqiqə ərzində aşağı düşəcək, fərqi yoxdur, siz 3 dəqiqə də qoya bilərsiniz. Çünki o 5 dəqiqə ərzində təxmin edirəm ki, yəni aşağı düşəcək və yəni 3 dəqiqədən az olmayaraq siz qiyməti satırsınız. Vəsio, bunu qoydunuz burdan və gözləyirsiniz pulun gəlməsin. Əgər yox, minusa getsə, əgər bizim zəkamız alınmasa, əgər panellər qırılsa, problem yoxdur. Siz başlayırsınız, balansı 3 dollar edirsiniz və növbəti siqnalı gözləyirsiniz. Mən nə deyəcəm? Yəni, mən 2x yazdımsa orada 2x hazırlayın. Yəni, bilin ki, siz burada depozitinizi 1 dollarsa 3 dollar edirsiniz. Həm 1 dollara qaytaracaq, həm 2 dollar qazanacaq. Elə ola bilər ki, biz 3 dollarımızı da itirək burada. Yəni, bu burada riski gözə almalıyıq və biz həmin gün deməli, əməliyyatı dayandırırıq və biz birjadan çıxırıq. Çünki bu günləri panellər qırılır, bu günləri bazar yaxşı deyil, biz çıxırıq. Biz burada 4 dollar uzaq, 5 dollar itiririk. Amma gələn, gələn signal vaxtında mən sizə yenə həmin pulu qaytaracam. Yəni, bu gecə-tezi var, qaytarılır. Yəni, burada bunu deməli, uduzmağa gözə almalıyıq ki, biz qazana bilik. Əgər yox, biz uduzmaya gözə almasaq, biz bütün depozitimizlə geçirik, biz burada bütün pulumuzu qoyacaq. Bizə də o lazım deyil, biz burada pul qazanmağa gəlmişik, bizim burada qaydalarımız var, biz də qaydalarımızı poza bilmərik. Hansı ki, mən bura İsmail müəllimdən yazmışam qaydalarımızı. Yəni, depozitimizi necə saxlamaq olar, necə burada biz qoruya bilərik depozitimizi. Əsas pul qazanmaq deyil burada, əsas depoziti qorunmaqdır. Biz də gördüyünüz kimi depoziti qoruyuruq və sizə başa salacaq ki, burada necə pul qazanmaq olur. Və özünüz 5 ay, 6 aya burdan yaxşı pullar qazanacaqsınız. Yəni, mən, əgər siz bunu ürəklə istəsiniz öyrənmək, yəni əgər siz həvəsiz olsa, yəni mən sizə hər cür köməklik edəcəm İsmail müəllimdən. Nə sualınız olsa bizə yaza bilərsiniz. Bugünkü yəni bizim siqnal kanalımıza aid video buydu. Çox sağ olun dostlar, kanalımıza abunə olmağı unutmayın.